Bismillahirrahmanirrahim. Aziz Müslümanlar, bugün biz size ibretamiz bir ehvalat danışacağız. Rivayet edilir ki, Hicri tarihle 5. əsrdə yaşamış ve Maristan vilayetinin qazısı kimi tanınmış Muhammed ibn Abdülbaqi el-Ənsari rahimehullah həc mövsümündə Məkkədəykən pulu qurtarır. Yemək almağa heç niyyət olmur. Elə bu əsnada yol gedərkən, yolda qırmızı ipək parçadan olan bir bağlama tapır. Bağlamanı açdıqda, içində mirvaridən bir boyunbağı olduğunu görür. Bu boyunbağı 50 min dinar dəyərində idi. O, bu bağlamanı götürüb geri qaydanda eşidir ki, bir nəfər uca səslə cəmaata bağlamasını itirdiyini deyir. Və onu tapana 50 dinar mükafat verəcəyini söz verir. Qazı Muhammed yaxınlaşıb ondan, bağlamanın içində nə var idi, deyə soruşur. Adam mirvari boyunbağı olduğunu bildirir və o boyunbağını vəsf edir. Onda Qazı Muhammed o bağlamanı dərhal yiyəsinə qaytarır. Adam söz verdiyi kimi ona 50 dinar vermək istədikdə, Qazı bundan imtina edir və deyir, mən tapdığım bir əmanəti yiyəsinə qaytarmağıma görə heç nə əvəz istəmirəm. Mən bunu sırf Allahın rizasını qazanmaq üçün etdim. Diqqət edin, əziz müsəlmanlar, Qazı Muhammedin cibində yemək almağa pulu olmadığı halda bu hərəkət edir. Demək istəyir ki, Allahın rizası mənim üçün hər şeydən üstündür. Boyunbağının sahibi ona təşəkkürünü bildirib, sevinə-sevinə çıxıb gedir. Üstündən uzun müddət keçdikdən sonra Qazı Muhammed gəmi ilə səfərə çıxır. Səfər əsnasında dənizdə fırtına qopur və dalğalar gəmini batırır. Həmin vaxt Qazı Muhammed suya atılıb bir ağac parçasından yapışır və uzun müddət üzə-üzə gəlib sahilə çıxır. Yad bir diyarda, özü də taqətdən düşmüş halda yaxında yerləşən bir məscidə gəlir. Məsciddə olan adamlar onun halını soruşduqda, o, başına gələn qəzanı onlara danışır. Onlar da ona yemək içmək və əyninə geyəcək quru paltar gətirirlər. Bir qədər sonra onun Quranı əzbər bildiyini öyrəndikdə, ondan xahiş edirlər ki, o məsciddə onlara imamlıq edib cəmaata namaz qıldırsın. Bir müddət sonra da onun yazıb oxumağı bacardığını, dini savadı olduğunu öyrəndikdə, övladlarını gətirib onun yanına qoyurlar ki, ondan yazıb oxumaq öyrənsinlər. Beləcə, Qazı Muhammedin gün güzaranı düzəlir və işləri yoluna düşür. Nəhayət, bir gün o diyarın böyükləri onun yanına gəlib deyirlər ki, bizim himayəmizdə bir yetim qız var, istəyirik onu sənə ərə verək, razısan mı? Qazı Muhammed deyir ki, mən razılıq verdikdən sonra qızı görmək üçün yanıma gətirdilər. Mən qızın boynundakı mirvari boyunbağını görəndə heyrətlə o boyunbağaya baxmağa başladım. Axı bu, mənim Məkkədə tapdığım həmin o boyunbağı idi. Qız mənim ona baxmadığımı görüb, böyüklərinin yanına qayıtdı və ağlaya-ağlaya onlara dedi. Bu adam mənə yox, mənim boyunbağıma baxırdı. Onlar gəlib məndən bunun səbəbini soruşduqda, mən onlara başıma gələn əhvalatı, o boyunbağını Məkkədə yoldan tapıb yiyəsinə qaytardığımı danışdım. Mən başıma gələnləri onlara danışanda, onların gözləri yaşla doldu. Hamısı uca səslə Allahu Əkbər deməyə başladı. Onların səsindən məscid lərziyə gəldi. Sonra onlar mənə xəbər verdilər ki, bu boyunbağının yiyəsi o qızın atası idi. O, onun bu qızdan başqa övladı yox idi. O, həm də bu məscidin imamı idi.
Onun bu yaxınlarda vəfat etdiyini mənə bildirdilər. Sonra dedilər ki, o, həc ziyarətindən qayıtdığı gündən bəri daim dua edib deyərdi. Allahım, mən qızımı ərə vermək üçün boyunbağını tapan o kişidən yaxşısını tapa bilməyəcəm. Sən mənə bir daha onunla görüşməyi nəsib et ki, yeganə bir qızımı ona ərə verim. Biz də onun duasına amin deyərdik. Budur, hər şeyə qadir olan Allah onun duasını qəbul etdi. Səni bizim diyara gətirib çıxartdı. Və o kişinin ölümündən sonra belə sənə onun qızı ilə evlənməyi nəsib etdi. Əziz müsəlmanlar, bu ibrətamiz hadisədən bizə aydın olur ki, uca Allah bu böyük alimi, səmimi qəlbi və düz danışan dili olduğuna görə bu cür mükafatlandırır. Biz də həmsinin Allaha yalvarıb deyək, Allahummə innə nəsəlükə qalbən səlimən və lisənən sadiqə. Allahım səndən səmimi qəlb və düz danışan dil diləyirik. Subhanəkə Allahummə və bihəmdik. Əşhədu ən lə iləhə illə ənt, əstəğfiruka və atubu iləyik.